gərginliyi 68-ci 70-ci illərə qədər apara-apara yerlərdə erməni əhalisinin sayını 80%-ə qədər artırdılar. Bizə indi bəlli olan şəkildə təbii ki. 1965-69-cu illərdə Naxçıvanın, Qarabağın Ermənistana verilməsi məsələsi daha çox hallandırılır, güya məsələnin artıq həll olunduğu da söylənilirdi. Heydər Əliyev sonradan bu günləri belə xatırlayırdı. 1950-60-cı illərdə mən Dövlət Təhlükəsizlik Komitəsində işləyirdim. Biz bu məsələlərin qarşısını bir neçə dəfə almışdıq. 1967-ci ildə Dağlıq Qarabağın mərkəzində qanlı bir hadisə oldu. Ermənilər o vaxt 3 azərbaycanlını avtomobilin içində yandırdı. Mən o zaman ora getdim, 15 gün orada qaldım. Böyük bir komissiya yaradılmışdı. Mən o zaman o komissiyanın tərkibində idim. Dəhşətli vəziyyət yaranmışdı. Onda da ermənilər ayağa qalxmışdılar ki, Dağlıq Qarabağı Ermənistana birləşdirmək lazımdır. Məhz Heydər Əliyevin hakimiyyətdə olduğu dövrdən Azərbaycan SSRİ kimi nəhəng imperiyanın məhz iqtisadi potensiyası və gücü tərəqqisi etibarilə SSRİ kimi nəhəng imperiyanın ən ilkin yerlərindən birini tutmuşdu, amma mərkəzdən ayrılan dataş hesabına yaşayan və hələ də iqtisadi cəhətdən çox geridə qalan Ermənistan isə təbii ki, bu Azərbaycanla müqayisə edilməz bir sırada idi. Amma bütün bunlara baxmayaraq Əliyev rejimindən fərqli olaraq Kaçinyanın rejimində Ermənistanda daha çox vəzifə başına qatı millətçilər, türk qanına susayanlar, şovinistlər daha çox gəlirdi və bu da Heydər Əliyevin hakimiyyətdə olduğu dövrdəki Azərbaycandakı beynəlmiləlçilik ruhuna rəğmən bir siyasət kimi irəli sürülürdü və burada daha çox millətçilər, şovinist, anti-Azərbaycan və anti-türk əxlaqı daha çox qızışdırılan bir zaman idi. Heydər Əliyev də təbii ki, bunları bilirdi. Təbii ki, Heydər Əliyev bunların hamısını bilirdi. Sadəcə o Kaçinyan rejimində bütün bu anti-türk əhvalının məhz bu həddə və səddə çatdığını daha başqa yollarla həll edirdi. O mərkəzə sadəcə bax bu barədə məlumatlandırıldığından həm də məlumatlandırırdı. Bəs elə buna görə də mərkəzlə daha çox iş görürdü Heydər Əliyev və sonralar 1988-ci ildə Kaçinyan deyəcəkdi. Mənim məhz Qarabağ, Naxçıvan məsələlərini həll eləməyimə, bəlkə də Heydər Əliyevin mərkəzdə çox nüfuz sahibi, daha güclü nüfuz sahibi olmağı və sözünün kəsəri ilə daha çox mane oldu. Təbii ki, Heydər Əliyev bizim üçün, yəni ermənilər üçün böyük əngəl idi. Və Heydər Əliyev faktoru olmasaydı, bəlkə də mənim bu milli məsələləri həll eləməyimə, daha tez həll eləməyimə, daha tez və daha uğurla nail ola bilərdim. Bu, Kaçinyanın etirafı ilə təbii ki. Və bizə bəllidir ki, Əliyevin ciddi cəhdindən sonra Suslov Kaçinyanı yanına çağıraraq xvatit armiyanskva nasionalizma dedi və bundan sonra erməni millətçiliyinə, Qarabağ və Naxçıvan məsələlərinə nöqtə qoyuldu. Təbii ki, müvəqqəti və sonra ata Əliyevin ciddi cəhdindən sonra Brejnev dövründə isə təbii ki, bu məsələlər qabardıla bilməzdi də. Və əbəs yerə deyil ki, Yerevanda Brejnevin ölümü böyük bir bayram kimi qeyd olunurdu. Və 1973-cü il 23 noyabr tarixində Dağlıq Qarabağda Xan kəndində Dağlıq Qarabağın 50 illiyi münasibəti ilə keçirilən böyük bayramda, bu böyük mərasimdə Heydər Əliyev ermənilərin sonradan heç cür unuda bilməyəcəkləri və sağalmayacaq bir yara vurdu və ermənilərin uzun müddət şuurundan keçməyən, yadlarından çıxmayan və həmişə ermənilər üçün Dağlıq Qarabağ məsələsi və Kaçinyanın etiraf elədiyi kimi məhz erməni məsələlərinin həll olmasında böyük əngəl olan Heydər Əliyevin şüarı isə belə idi. O deyirdi, bəzi millətçi dairələr şayə yayırlar ki, güya Dağlıq Qarabağ Ermənistana verilməlidir. Mən isə buradan bəyan edirəm ki, Dağlıq Qarabağ həmişə Azərbaycanın tərkib hissəsi olub. Dünən də bu belə idi, bugün də belədir və sabah da belə olacaq. Və bizə məlumdur ki, məhz ata Əliyev hakimiyyətdən tam uzaqlaşdırıldıqdan sonra ermənilər bu cəhdlərinə nail olacaqdılar. Bakıya ordu yeridildi, özü də vəhşicəsinə. Söhbət əgər doğrudan da sivil və demokratik quruluşdan gedirsə, ordunu faşizm başlanan yerlərə yeritmək daha düzgün olardı. Bütün Ermənistanda təbii ki, yerli hakimiyyətin köməyi ilə azərbaycanlılar yaşayan sahələrin avtobus dayanacaqlarında, darvazalarında, evlərin bloklarında, ictimai yaşa binaların girəcəyində aşağıdakı məzmunda vərəqlər yapışdırılmışdı. Erməni milləti, sən 1915-ci ildəki qanlı dəhşətləri unutma. Tələt Paşanı, Ənvər Paşanı, Cəmal Paşanı unutmaq olmaz. Kim erməni adını daşıyırsa, həmişə xatırla və yaşa. Türkü tarixi torpaqlarından qov. Ona erməni bulaqlarının suyunu vermə. Erməni qalanlarının bişirdiyi çörəyə türk əli dəyməməlidir. Türklər, bizim ölkədən rədd olun. Və Qarabağın işğalına qədər Qərbi Azərbaycanın, Ermənistan adlandırılan Qərbi Azərbaycandan ermənilər azərbaycanlıların yaşadığı 165 kəndi tamamilə yerli əhalidən təmizləmiş, 230 min azərbaycanlını qovaraq yurdlarından qaçqın saldılar.
31 min Azərbaycanlıya məxsus ev, 165 kalxuz və safxuz qarət edildi. 216 Azərbaycanlı vəhşicəsin öldürüldü. 1154 nəfər yaralandı. 100-dən çox Azərbaycanlı oğulların ermənilər onlara türk deyirdi. Doğmalarının yanında gözləri çıxarıldı. Eyni ilə 15 və 18-ci illərdəki kimi. Azərbaycanlıların ermənilər tərəfindən zaman-zaman soyqırımına məruz qaldığı sənədlərini araşdırarkən çox qəribə bir sual yaranır. Yəni, ermənilərin etdikləri bu vəhşiliklərdən, yəni Azərbaycanı zaman-zaman idarə edənlərin xəbəri olmuyubmu? Əgər olubsa, necə ola bilərdi ki, Azərbaycanın müəyyən ərazilərinin müəyyən hissələrini, bəlkə də çox hissələrini ermənilərə sadəcə elə belə peşkəş verirdilər? Çox ritorik səslənsə də, əsas sual budur. Bizim milli şuurumuz niyə belə gec formalaşır? Əslində ermənilər Qarabağın onların olmasını onunla əsaslandırırdılar ki, tarixən bu yerlərdə ermənilər yaşamışlar. İndiki vəziyyətlər isə Hindu aborigenlərinin aqibəti ilə üst-üstə düşür. Güya Qarabağda ermənilər yerli əhali olsa da, gəlmə etnoslar tərəfindən onların torpağı zəif edilmişdir. 1801-1828-ci ildə Rusiya imperiyasının apardığı siyasət nəticəsində bütöv Azərbaycan 2, daha sonra 3 yerə bölündü. Şimali Azərbaycan ruslar tərəfindən, Cənubi Azərbaycan isə farslar tərəfindən mənimsənilənlərdən sonra üstəlik qoynunda yer verdiyi, indi ona qənim kəsilən gəlmə ermənilərin vilayəti də yaradıldı. 19-cu əsrin sonunda zəngin neft yataqlarına malik Bakıya ermənilərin nəinki kütləvi axını başlandı. Ermənilər məhz bu sahədə demək olar ki, bütün məsul vəzifələri tutmağa cəhd göstərərək buna nail oldular. Onlara kömək edən təbii ki, ruslar və rus bolşevikləri idi. Din faktoru ən güclü faktorlardan olsa da, neftdən götürəcəyi mənafə daha vacib məqsəd idi. Yerli əhali olan azərbaycanlılarla ermənilər arasında nifaq mütləq idi. Qanlı toqquşmalar Bakıda başlansa da, sonradan Şuşada, Qarabağda daha böyük vüsət aldı. 10 mindən çox qurban bahasına başa gəldi bu dəfəki toqquşma və səbəb də əslində görünən deyildi. İlk Sovet hakimiyyəti də elə Azərbaycanda quruldu. Bolşeviklərə neft lazım idi. Qızıl Ordu Bakıya daxil olanda Azərbaycan onun Zəngəzur, Naxçıvan, Qarabağ ərazilərində iddialı olan ermənilərlə müharibə aparırdı. Noyabrda böyük vəədlərdən sonra Ermənistanda Sovet hakimiyyəti quruldu. Sovet hakimiyyəti dövründə bu müharibələr bir qədər səngisə də xüsusi ermənilərə edilən güzəştlər bahasına oldu. Azərbaycanın torpaqları yavaş-yavaş ermənilərin ixtiyarına verilirdi. Azərbaycanın bədnam tarixi isə yazılmaqda idi. 1918-ci ildə Azərbaycan rəhbərliyi İravan ərazisini ermənilərə güzəştə getdi. 1920-ci ildə Yeni Bəyazitin Basar Keçər Mahalı və Zəngəzur qəzası da ermənilərə bağışlandı. Sonra Qazax qəzasının cənub hissəsi Diləcan dəldən çıxdı. Sovet hakimiyyəti dövründə istəklərini 1-5 artıran ermənilər 22-ci ildə Gölçəni, 23-ci ildə Naxçıvanın 9 kəndini, 29-cu ildə Qazağın 5000 hektar ərazisini, Cəbrayıl qəzasının böyük bir hissəsini mənimsədilər Azərbaycanlıların müqavimətinə rəğmən. 46-cı ildə isə 4000 hektar sahə ermənilərə verildi. Düşünülmüş şəkildə Azərbaycan üçün strateji baxımdan çox əhəmiyyətli olan Naxçıvanı ondan ayırdılar. Naxçıvanla Azərbaycan arasındakı bütün Zəngəzura ermənilər yiyələndilər ki, dişlərini çoxdan qıcadıqları Naxçıvanda etnik təmizləmə apararaq türksüz Ermənistan torpağı siyasətinə daha tez və asan nail olsunlar. Yenə də türk qardaşlarımızın və həmişə nümunə olacaq yerli əhalinin qətiyyətinə minnətdar olaraq Naxçıvanda ermənilər bircə bax bu arzularına çata bilmədilər. Maraqlı fakt budur ki, Sovet dövründə yerlərdə kəsilən türk başlarının izahı mərkəzə qəhrəman sərkərdə Andranikin Sovet hakimiyyətinə kömək göstərən bolşevikin Sovet hakimiyyətini Türkiyə müdaxiləsindən və yerli millətçilərdən təmizlənməsi kimi təqdim edilirdi. Türk ordusunun köməyi nəticəsində Azərbaycanın müstəqilliyə qovuşmasını, 2 il azad yaşamasını, 15 sentyabrda Bakını erməni və ruslardan alıb həqiqi sahiblərinə verən Türk ordusunun bu hərəkəti Rusiyanı qəzəbləndirməyə bilməzdi. Rusiya rahat istifadə elədiyi Bakı nefti üzərində hədsiz mülkiyyət haqqını itirmişdi. Mənafə öz yerində, keçmişləri bir də xatırlasaq, hər halda ruslar Böyük Turanın bir hissəsi kimi bu ərazilərin məhz türklərdən təmizlənməsində maraqlı idilər. Piotr'ı xatırlayaq. Vəli Həbiboğlunun qeyd elədiyi mühüm bir fakt. Ermənilər müsəlman millətindən olan türklərin qırılmasında daha israrlıdırlar və müsəlman anlayışı çox geniş bir anlayış olaraq türkləri təkcə türkləri özündə əhatə eləmir. Ermənilər isə məhz türklərin qırılmasında çox israrlıdırlar. Bu çox dəqiq anlaşma, çox dəqiq tapılmış bir ifadədir. Çünki türklərin qırılmasının müəllif hüquqları həmişə ermənilərə məxsus idi və biz də, yəni Azəri türklərindən də məhz ermənilər erməni daşınıqları tərəfindən qırılması ancaq türk
qardaşlarımızın köməyi ilə zaman-zaman səngidi mümkün oldu və 18-ci ildə də Nuru Paşa başda olmaqla Bakının, ümumiyyətlə Azərbaycanın xilası da ancaq türk qardaşlarımızın köməyi ilə biz xilas ola bildik. Stepan Şaumyan Milli Mədəni Muxtariyyət adlı məqaləsində yazırdı. Gələcək azad Rusiyada yeni inzibati bölgə olmalıdır. İqtisadi və məişət şəraitindən başqa milli tərkibi də nəzərə alınmaqla xırda mahalların, qəzaların, vilayətlərin, sərhədlərin də adı dəyişdirilməlidir. Budur Şaumyanın fəaliyyətinin ana xətti. Çox böyük uzaq görənliklə irəli sürülmüş bu fikirlə sonradan hesablaşan Lenin, Ermənistan Respublikası yaranan zaman Nərimanov hayqırtısına məhəl qoymadan özünü hamıdan tez Rus bolşevizm qucağına atmış Azərbaycanın tarixi torpaqlarını alıb Ermənistana verməklə ilk Ermənistan dövlətini yaratdı. 1923-cü ildə isə Azərbaycan ərazisində ikinci erməni dövlət qurumu olan Dağlıq Qarabağ Muxtar Vilayətinin yaradılmasına sərəncam verdi. Bu, artıq Böyük Ermənistanın tərkib hissəsi idi. 1969-cu il iyul ayının 14-də Heydər Əliyevin Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi seçilməsi o illərdə Ermənistanın birinci katibi olan Anton Kaçinyanı çox maraqlandırmışdı. Heydər Əliyev Dövlət Təhlükəsizlik Komitəsindən gəlirdi axı. Kaçinyan narahat idi. Ermənistan ötən 10 illiklərdə